Bismillahirrahmanirrahim. Biz insanlar dərk edib, başa düşüb, yadda saxlayıb və unutmamalıyıq. Kimlərdir, nədir? Ağlın və insanlığın ən böyük düşməni. Ağlın və insanlığın ən böyük düşməni təhsilə, elmə qadağa qoyanlar və insanları yalanla, maddaqlıqla, yaltaqlıqla, baş əyməklə, susmaqla məşğul edənlərdir və insanları o gözəl İslam dinindən, İslam şəriətindən uzaqlaşdıranlardır. İslam dinini, İslam şəriətini insanların gözündən salmağa çalışanlardır. Allah özü bizlərə yar və yardımcı olsun inşallah.